Azərbaycan elan edib ki, Ermənistana sülh sazişi üzrə 5 baza prinsipin daha genişləndirilmiş elementlərini təqdim edib. Azərbaycan Xarici İşlər Naziri deyib ki, Ermənistan hələ cavab verməyib. Ceyhun Bayramovun sözlərinə görə, qarşı tərəf yeni elementləri öyrənib geri dönmək üçün vaxt istəyib. Bir neçə istiqamətlər var ki, onların hər birinin irəli aparılması bizim üçün önəmlidir. İlk növrədə bu iki tərəfli əsasda olan sülh müqaviləsi mövzusu, əlavə olaraq kommunikasiyaların açılması, delimitasiya mövzuları, yəni bunlar hər dəfə görüş əsasında müzakirə edilir və Azərbaycan öz məlum prinsiplərini çatdırır. Ermənistan buna cavab verməyib, lakin bundan əvvəl hər iki ölkə açıqlayıb ki, ilin sonuna dək sülh sazişi imzalanması haqqında razılığa gəlinib. Sülh sazişinin imzalanması ilə ilin sonuna dək sərhədlərin delimitasiyası məsələsi də həll olunmalıdır. Bunu Ermənistan Təhlükəsizlik Şurasının sədri Armen Qriqoryan deyib. Ölkələr arasında sərhədlərin delimitasiyası komissiyasının görüşü noyabr ayına nəzərdə tutulmuşdu. Amma sentyabrda sərhəddə ölümlə nəticələnmiş gərginliyə görə oktyabra keçirilib. Avropa İttifaqı Azərbaycan-Ermənistan sərhədinə monitoring qrupunun göndərilməsinə razılıq verib. Missiya 2 həftə ərzində fakt araşdırmaqla məşğul olacaq. Bu həftə missiyanın ilkin qrupu Yerevana gəlib. Ermənistan Xarici İşlər Nazirliyi bildirib ki, bu texniki qrup missiyanın sərhədin Ermənistan tərəfində hansı nöqtələrə yerləşməsini müzakirə edəcək. Avropa İttifaqı vətəndaş missiyasının məqsədi vəziyyətə nəzarət etmək, Azərbaycan və Ermənistan arasında sabitliyi dəstəkləmək olacaq. Bu barədə razılıq ötən həftə Praqada Azərbaycan prezidenti İlham Əliyev, Ermənistan baş naziri Nikol Paşinyan, Fransa prezidenti Emmanuel Macron və Avropa İttifaqı prezidenti Charles Michelin görüşündə əldə olunub. Bu, Rusiyanı qıcıqlandırıb. Xarici İşlər Nazirliyinin sözcüsü Mariya Zaxarova bildirib ki, bu stat. Avropa İttifaqının Azərbaycan və Ermənistan arasında münasibətlərin nizamlanmasına istənilən vasitə ilə müdaxilə etmək və ölkəmizin vasitəçilik səylərini dayandırmaq üçün növbəti cəhdidir. Statın sonu. Praqa görüşündən sonra bu həftə Astanada Azərbaycan, Ermənistan və Rusiya Xarici İşlər Nazirlərinin üçtərəfli görüşü keçirilib. Elə bu dövrdə Fransa prezidenti Emmanuel Macron Rusiyanı Ermənistan-Azərbaycan münaqişəsini Azərbaycanın xeyrinə qızışdırmaqda günahlandırıb. Azərbaycan və Rusiya bunu qəbul edilməz adlandırıb. Rusiya prezidenti Vladimir Putin deyib ki, Rusiya bütün münaqişələri, o cümlədən Qarabağ ətrafındakı münaqişəni səmimi şəkildə həll etməyə çalışıb. BBC-nin Bakı bürosundan həmkarım Fərid Həsənov Azərbaycanın qərb rayonlarına səfər edib və oradan reportaj hazırlayıb. Qazax şəhər sakinləri həmişə istifadə etdikləri təmiz və təbii suyun onların əllərindən alınmasından, əvəzində isə içməyə yararlı olmayan çirkli və lilli suyun verilməsindən narazıdırlar. Onların bildirdiyinə görə, 5 aydır istifadə etdikləri yeni su onların sağlamlığına zərər vurmaqla yanaşı, həm də işlətdikləri məişət texnikalarını sıradan çıxarır. Rayonun daş salahlı, aşırılı və çali yaşayış məntəqələrinin sakinləri isə bu kəndlərin ətrafında yerləşən siment və gil zavodlarının, eləcə də ona yaxın daş kariyerinin fəaliyyəti nəticəsində havaya atılan tullantılardan cileylənirlər. Onların bildirdiyinə görə, siment və daş kariyerləri fəaliyyətə başladıqdan sonra kəndlərdə xərçəng xəstəliyinə tutulanların sayı artıb. Dəri və ağciyər xəstəlikləri isə geniş yayılmağa başlayıb. Fərid eləcə də Tovuz və Şəmkir rayonlarında olub. Onun reportajlarını YouTube kanalımızda izləyə biləcəksiniz. İndi mən nəylə dolanım? 500 manatım varmı? Mən gedəm odun alam, gətirəm, o uzaq qalır ya. Onu bir əncam çəkin, belə həkət olmaz. Bu nədir? Nə suyumuz var, nə qazımız var, nə qanımız var. Gəl, əlbəti, gəldi buradan. Gəl, əlbəti, gəldi. Bu həftə bu qədər. Sağ olun.